Paytaxtın Suraxanı rayonu ərazisində ağacı yola aşıb. Ağacın aşması nəticəsində yolda sıxlıq yaranıb. Xoşbəxtlikdən hadisə nəticəsində xəsarət alan olmayıb. Qeyd edək ki, hazırda paytaxtda güclü külək müşahidə olunur. Milli Hidrometeorologiya Xidməti hava şəraiti ilə bağlı xəbərdarlıq edib. Xidmətdən verilən məlumata görə mayın 15-ci günün ikinci yarısına dək Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin saniyədə 15-20, ara 1-23-25 metrədək güclənəcəyi, 15-dən 16-sı gündüzədək fasilələrlə yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində intensiv olacağı ehtimalı var. Azərbaycanın rayonlarında mayın 16-sı gündüzədək ölkə ərazisində hava şəraitinin ara 1 yağıntılı olacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Qərb küləyi ayrı-ayrı yerlərdə ara 1, saniyədə 15-23 metrədək güclənəcək. Çaylarda sululuğun artacağı, bəzi kiçik çaylardan qısa müddətli daşqın keçəcəyi ehtimalı var.